Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Bəlkə də çoxunuz adicə kişmiş suyunun nələrə qadir olduğunu bilmirsiniz. Bəli, düz eşitdiniz. Bugün Bir Bax kanalında asanlıqla hazırlanan çox faydalı bir qarışımdan kişmiş suyundan danışacağıq. Diqqətiniz bizdə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənib, şərh yazıb, kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Qarışımı hazırlamaq üçün bizə təmiz qara kişmiş lazımdır. Bəs niyə ağ kişmiş yox da məhz qara? Qara kişmişin müalicəvi təsiri ağ üzümdəkindən daha çoxdur. Bu fakt artıq mütəxəssislər tərəfindən də təsdiqlənib. İlkin olaraq qara kişmişi yaxşıca yuyub, tam olaraq təmizləmək lazımdır. 1 litr suya 1 xörək qaşığı kişmiş bəs edir. 1 qaba kişmişi qoyub üzərinə yarım litr soyuq su tökün. 1 saat gözlədikdən sonra suyunu atıb kişmişin dənələrini termosa qoyun. Termosa qoyduğunuz kişmişlərin üzərinə qaynanmış 1 litr su əlavə edin və qapağını bağlayın. 1 saat gözlədikdən sonra qarışımı istifadə edə bilərsiniz. Qarışımın içərisindəki kişmiş kilələrini də yeyə bilərsiniz. Gündə bir dəfə, yeməkdən 30 dəqiqə əvvəl 1 stəkan içilməlidir. Müalicə kursunu isə 10 günə kimi davam edə bilərsiniz. Kişmiş qurudulmuş üzümdən əldə edilən quru meyvədir. Kişmişin tərkibi mineral duzlar, orqanik turşular və vitaminlərlə zəngindir. Onun tərkibində olan qlikoza və fruktozaların miqdarı üzümün tərkibindən 8 dəfə çoxdur. Kişmişin tərkibi kaliumla çox zəngindir. 100 qram üzümdə 860 mg kalium var. Onun tərkibi fosfor, natrium, kalsium, dəmir, B1, B2, B5 və P vitaminləri ilə zəngindir. Kişmişin tərkibində olan niasin və nikotin turşusu maddələr mübadiləsinin yaxşılaşmasına, fermentlərin miqdarının normallaşmasına səbəb olur. Bu da zülalların mübadiləsini yaxşılaşdırır. Kişmiş yemək mərkəzi sinir sisteminin möhkəmlənməsinə səbəb olur, əsəb sistemini sakitləşdirir, sinir impulslarının normal ötürülməsini təmin edir. Əsəbləri narahat olan, hər şey qıcıqlanan adamlar bir çay qaşığı kişmişi axşamdan soyuq suda isladıb, səhər onu çoxlu çeynəyərək su ilə birlikdə utsalar, gün boyu əsəbləri sakit olar. Kişmişin tərkibində olan kalium qanda turşu və zülalın miqdarını normallaşdırır. Ürək əzələsinin işini qaydaya salır. Ürəyi, böyrəyi möhkəmləndirir. Dərinin qidalanmasına səbəb olur. Kişmişin tərkibindəki vitaminlər sinir sistemini sakitləşdirir. Bu da yuxunun normallaşmasına səbəb olur. Kişmiş orqanizmdən zərərli maddələrin xaric olmasını sürətləndirir. Şişkinliyi aradan qaldırır. Artıq mayeni isə xaric edir. 100 qram kişmiş ət maşınından keçirilir və 1 stəkan suda 10 dəqiqə qaynadılıb tənzifdən süzülür. Bu dəmləməni içmək arterial təzyiqi aşağı salır. Gün ərzində bundan 2 dəfə istifadə edilərsə, yüksək təzyiqdən əziyyət çəkənlərin təzyiqi normaya düşür. Bundan başqa, dəmləmə qaraciyər və öd kisəsi xəstəliklərinin müalicəsi zamanı da çox faydalıdır. 100 qram kişmiş qaynar suda 10 dəqiqə dəmlənir. Üzərinə 1 xörək qaşığı soğan suyu əlavə edilib, gündə 3 dəfə, hər dəfə yarım stəkan içildikdə öskürək kəsilir. Bundan başqa, güclü öskürək zamanı 30 qram kişmiş qaynadılıb soyulmuş suda islanır və 2 saat sonra qaynar suda qatılıb yatmazdan əvvəl içilir. Kişmişlər isə çeynənilib yeyilir. Ağciyər problemi olan xəstələr də bu içkidən istifadə etsələr şəfa taparlar. Oynaqlara duz yığılması zamanı kişmişdən hazırlanan içkidən istifadə etmək yaxşı nəticə verir. Onu hazırlamaq üçün bizə 1 kg təbii bal və 1 kg tumsuz kişmiş lazımdır. Kişmişi ət maşından keçirib balla qarışdırın. Səhər yeməyindən əvvəl bu qarışımdan 100 qram yemək lazımdır. Bu minvalla 20 gün davam etməlidir. 20 gün fasilə verdikdən sonra yenidən 20 gün eyni şəkildə bu qarışımı qəbul edin. Müalicə kursunun müddəti 1 ildir. Bu quru meyvə həm də qızdırmanı aşağı salır. Hazırlamaq üçün 2 xörək qaşığı ağ kişmişi 1 stəkan suda 5 dəqiqə qaynadın. Hər yeməkdən əvvəl qəbul edin. Bütün bu sadalanan faydalardan başqa kişmişin bəzi zərərləri də mövcuddur. Kişmişdən istifadə etməzdən əvvəl onu yaxşıca yumaq lazımdır. O, sənaye üsulları ilə qurudulan zaman üzərinə zərərli maddələri toplaya bilir. Həmçinin nəmişlikdə saxlanılan kişmiş orqanizm üçün zərərli ola bilir.
Şəkərli diabet xəstələrinə çoxlu miqdarda kişmiş yemək məsləhət görülmür. Üstəlik, açıq formalı vərəm xəstələrinə də bu qidadan istifadə etmək olmaz. Allergiyalı xəstələr də kişmiş yiyərkən diqqətli olmalıdır. Kişmiş qastrit xəstəliyi olanlara da əks göstərişdir. Çalışın ki, sağlam olasınız. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.